Kherson istiqamətində Ukrayna ordusunun açdığı artilleri ateşi nəticəsində işğalçı Rus ordusunun xeyli sayıdə yüksək rütbəli zabiti məhv edilib. Bunu Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Aristovich deyib. Aristovich zabitlərin mehmanxana kompleksində müşavirə keçirdiyi zaman Ukrayna ordusunun hədəfinə çevrildiyini bildirib. Bundan əlavə Khersonda təkcə ötən gün işğalçıların canlı qüvvəsi, texnikası və silah-sursat anbarlarına 7 zərbə indirilib.